Maşın vurandan aqibəti odur ki, sarını çıxartdı, xələti çıxartdı, dedi yolda ölüb. Gəzəndə yol keçəndə ölüb. Hə, bizdə qanun elədir. Səni maşın vurdu, çaparaq da, tez onun köynəyini çıxardın, tez onun xələtini çıxardın, qoy deməsinlər ki, burada ölüb. Desinlər ki, yol keçəndə ölüb. 4 ildir Nərimanov rayon mənzil kommunal təsərrüfat birliyində süpürgəçi kimi işləyən Ruhiyyə Rüstəmova şaxtada da, çovğunda da bu yolları təmizləyir. Həyat yoldaşı 1-ci Qarabağ müharibəsində şəhid olandan bəri ailənin bütün yükü onun üzərindədir. Ancaq 10 saat işin qarşılığında o, evə cəmi 300 manat pul apara bilir. Bax, əlimin zəhmətinə bax, əllərimə bax, gör nə gündəyəm. Bütün fəhlələrimiz belədir, bütün fəhlələrimiz. Gecə saat 2-dən çıxıram mən evdən, mən balalarımın üzünü görə bilmirəm. Gecə saat 2-dən çıxıram, 4-ün yarısı bura çatıram, 4-də mən əraziyə başlayıram ərazini süpürməyə. Saat 7 tamamda iş başlayır. 7 tamamda iş başlayır. Bizə deyirlər ki, 8 tamama kimi süpür qutar. 8 tamama kimi siz fikirləşin, təsəvvür edin. Oradan ağır külək, yarpaqlar tökülür, yağış yağır, yerə yapışır yarpaqlar. Bir saata, indi də yağır, bir saata necə süpürmək olar bu yolu? Ruhiyyə Rüstəmova maaşından dəfələrlə 100 manatın səbəbsiz yerə kəsilməsindən şikayətçidir. Sonuncu dəfə nə vaxt istirahət etdiyini də xatırlamır. Təkbir olunuruq. Bizə adam yerinə qoymurlar, bizi insan yerinə qoymurlar. Biz fəhlələr olmasaq, siz müdürlər olmazsınız. Gündüzümüz, gündüzümüz yox, 6 bazar işləyirik, bayram günləri işləyirik. Bayram günü bizə cənab prezident bayram pulu ayırır. Biz onu da ala bilmirik. Biz onu da ala bilmirik. Prezidentimizin sərəncamı var. Fəhlə 8 saatdan artıq işləməməlidir. Əgər işləyirsə, 8 saatdan artıq onun pulu verilməlidir. Biz 8 saat yoxur, xanım. 10 saat. 10 saat mən yol süpürürəm. Süpürgəçi qadın deyir ki, etiraz edib işindən olanlar da var. Zülmə dözə bilməyib uzaqlaşanlar da. Amma işçi azaldıqca bütün yük digərlərinin üstünə düşür. Fəhlələr qorxur, danışa bilmir, xanım. Bütün fəhlələrin adından danışıram. Kim dillənən kimi deyir işdən çıxardacam. Neçəsini işdən çıxardıblar gözümün qabağında. Bax, bu bir həftə ərzində yolu süpürürük, həyatımızla risk eləyirik. Bu il 3 nəfərin maşın vurub. Fəhləni çıxardırlar, yerinə adam qoymurlar. Hə, onu demək istəyirəm. Həmin o fəhlələrin yerini biz fəhlələrin arasında bölürlər. Ay bala, biz atıq, belə haşa dədəmizdən, cicimizdən biz eşşəyik, bizi bu qədər yükləyirsiniz. Harada görünüb bu? Harada görünüb bu qədər fəhləni yükləmək olar? Həm pulumuzu yer, həm də eşşək kimi üstümüzə iş yükləyirlər. Ruhiyyə Rüstəmova yalnız haqqını tələb edir. Yaxşı münasibət, 8 saatlik iş və vaxtında verilən əmək haqqı. Heç bir yerdən yardım almıram. Özüm uşaq evində böyümüşəm. 7 yaşımdan da işləyirəm onun bunun qapısında. İndi də süpürgəçi işləyirəm. Əlimin zəhməti, alnımın təri. Gedib kimin qapısını döyüb deməmişəm ki, mənə yardım ver. Bir dənə müdür deyə bilməz ki, bu qız bizdən yardım alıb. Əlimin zəhmətini istəyirəm. Deyirəm, gətir mənə pul ver. Yox. Ruhiyyə Rüstəmova ümid edir ki, əməyinin qarşılığını ala biləcək. O da hamı kimi evinə vaxtında gedib övladlarına zaman ayırmaq istəyir.